28-ci testə baxaq. Deməli 28-ci test çox uşaqların səhv elədiyi bir hissədir. Burada görürsünüz ki, uşaqlar, cümlə xitabdır. Biz deyirdik ki, cümlədə xitab varsa, onun qayıdış əvəzliyi yourself-lə yourselves olur. Deməli xitab cəmdə olduğuna görə biz götürməliyik yourself. Ancaq burada bir ipucu var. Əgər cümlədə want varsa, make varsa, let varsa, expect varsa və yaxud would like varsa, qayıdış bunlardan sonrakı gələn mübtəda ilə uzlaşır. Məsələn, my colleague, kollegiya həmkar deməkdir. Həmkarım mənim həm kişi ola bilər, həm də qadın ola bilər. Ona görə burada cavab qalır himself, deməli himself-dən herself. Bir daha təkrarən deyirəm. Əgər cümlədə let-dir, make-dir, want-dir, expect-dir, would like kimi feillər varsa, qayıdış bu zaman bu feillərdən sonrakı gələn mübtəda ilə uzlaşır. Yəni həmkar həm mənim kişi ola bilər, həm də qadın ola bildiyinə görə biz bunu kişi və yaxud qadın cinsləri ilə götürürük. Ona görə cavab orada olur 1 ilə 3, A variantı.